Bəzi Ermənistan kütləvi informasiya mənbələrində Azərbaycan ordusunun bölmələrinin atəşə tutması nəticəsində güya Qafan rayonu ərazisində təcili tibbi yardım maşınının atəşə tutulması ilə bağlı yayılan məlumatlar tamamilə yalandır və erməni tərəfinin təxribat xarakterli növbəti dezinformasiyadır. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin məlumatında deyilir. Bir daha vurğuluyoruz ki, Azərbaycan ordusunun bölmələri tərəfindən həyata keçirilən əks tədbirlər yalnız Ermənistan silahlı qüvvələrinin atəş nöqtələri olan qanuni hərbi hədəflərinə qarşı yönəlib.